Türkiye Süper Ligasında 3-cü turdan təxirə salınan maçda Fenerbahçe komandası Başakşehir'i darmadağın edib. Şükürü Saracoğlu stadionunda keçirilən oyunda hesab artıq 5-ci dəqiqədə açılıb. Meydan sahiblərindən Alexander Ciku ilk gola imza atıb. 5 dəqiqə sonra qonaqların üzvü Leo Duarte avtogol müəllifi olub 2-0. Bundan sonra da hücumlarını davam etdirən Fener 20-ci dəqiqədə fərqi 3-ə yüksəldib. Bu dəfə Sebastian Şimanski azarkeşləri sevindirib. İstanbul nəhəngi fasiliyə 3-0 hesablı üstünlüklə yollanıb. İkinci yarı da Fenerbahçanın üstünlüyü şəraitində keçib. 80-ci dəqiqədə Şimanski özünün ikinci, komandasının isə 4-cü qolunu vurub. Fenerbahçe Başakşehir 4-0. Bütün yarışlarda ardıcıl 13-cü qələbəsini qazanan Fener 18 xalla turnir cədvəlinə başçılıq edir. Komanda ikinci yerdəki son çempion Galatasaray'ı 2 xal qabaqlayır.